Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalanda 3 nömrəli məktəbə, texnikuma, avtobus yoluna yaxın 2 otaqdan ibarət mənzilimiz satışa çıxıb. Mənzilimizin kvadratı 57 kvadratdır və satış qiyməti 59.000 manat. Çox gözəl qiymət təklif olunur, təcil olaraq satılır. Yəni, hündür mərtəbəli binalarda nəzərinizə çatdırıram ki, bu kvadrata bu qiymət çox gözəl təklif olunur. Deməli, ilk öncə başlayıram mən sizə mənzilimizin koridor hissəsindən çəkişə. Görürsünüz, mənzilimizin koridor hissəsidir. Qarşıda sanitar qovşağıdır. Sanitar qovşağıdır. Binamız tam yaşayışlı binadır. Bütün kommunallar mövcuddur. Sürətli lifti var. Deməli, bura mənzilimizin yataq otağıdır. Görürsünüz, belə bir səliqəli yataq otağı var. Görürsünüz, belə bir səliqəli yataq otağı var. Mənzilimizin qonaq otağını mən sizə seçib təqdim edəcəm. Görürsünüz, belə bir geniş qonaq otağı var. Qonaq otağından balkona çıxışdı. Qonaq otağından balkona çıxışdı. Və burada mənzilin mətbəx hissəsidir. Dəyərli izləyicilərə bir daha xatırladıram. 57 kvadratdan ibarətdir mənzilimiz. Satış qiyməti 59.000 manatdır. Real alıcı olarsa qiymətdə cüzi endirim olacaq. Hörmətli izləyicilər, sizin də Xırdalanda əmlakınız varsa, əmlakını satmaq istəyirsə bizimlə əlaqə saxlaya bilərsiniz. Tez zaman çəkib satışan olaraq vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Təşəkkürlər.